Salam Ceyhun Bey. Şerh verə bilərsiniz Samet'le bağlı. Necə qiymətləndirirsiniz Azərbaycan Avropa Şurasındakı gələcək planları? Xüsusilə Azərbaycan Avropa Şurası ilə planları və əməkdaşlığı kifayət qədər intensivdir, kifayət qədər hesab edir ki, qarşılıqlı faydalıdır. Dünənləri artıq burada panel müzakirələri oldu və panel müzakirələrində də Azərbaycan nümayəndə heyəti aktiv iştirak etdi. Bu günləri plenarda hesab edirəm ki, ölkəmiz adından çıxışımızı edəcəyik, Azərbaycanın mövqeyini çatdıracağıq. Dünənləri panel müzakirəsində bizim iştirak etdiyimiz müzakirədə yeni insan hüquqlarının yeni reallıqlara uyğun çağırışları və əsas istiqamət olaraq orada əsas müzakirə mövzuları süni intellekt və onun yaratdığı bir tərəfdən imkanlar, digər tərəfdən insan hüquqlarının potensial pozuntu elementləri idi. Digəri ekoloji məsələlərlə bağlı, sağlam ekologiya kontekstində insan hüquqları və üçüncü miqrasiya məsələləri və bu diskusiyalarda da biz çox fəal iştirak etdik və hesab edirəm ki, hər üç istiqamətlə bağlı Azərbaycanın ortaya qoyduğu ciddi bir işlər var və hesab edirəm ki, ümumiyyətlə diskusiyalarla bu müsbət qarşılandı. Ermənistan-Azərbaycan məsələləri müzakirə olundu, yoxsa? Yox, bu kontekstdə Ermənistan-Azərbaycan müzakirələri müzakirə etmək olmuyor. Ancaq təbii ki, bu gün çıxışım zamanı Ermənistan-Azərbaycan keçmiş münaqişənin ölkəmizə mənfi təsirləri barədə təbii ki, qeydlərimiz olacaq. Ancaq bu müddətdə siz bilirsiniz ki, may ayı ərzində Ermənistan-Azərbaycan danışıqları kontekstində kifayət qədər gərgin və intensiv gündəlik var. Bu həm Washington danışıqları, 2 gün bundan öncə liderlər səviyyəsində Brüssel danışıqları, bunun davamı olaraq 2 gün sonra Moskvada növbəti görüş danışıqlarının keçirməsi gözlənilir və eyni zamanda bilirsiniz ki, Avropa siyasi cəmiyyəti kontekstində də bu cümlədən bu dialogun liderlər səviyyəsində kişi görülə keçirilməsi istisnadır. İlham Əliyev ora qatılacaq, yoxsa siz qatılacaqsınız? Hal-hazırda belə planlar ibarətdir ki, dövlət başçısı orada iştirakı nəzərdə tutur. Bura dövlət başçısı gəlmədi. Qrafiklə bağlı, yoxsa? Siz özünüz də bilirsiniz ki, bu kifayət qədər normal prosedurdur ki, bu kimi tədbirlərdə dövlət başçısı iştirak edə bilər və yaxud da kiməsə bu funksiya həvalə edilə bilər və biz burada nümayəndə heyətlərinə baxsaq, onların bir çoxları dövlət başçıları səviyyəsində deyil, xarici işlər nazirləri səviyyəsində də var, nazir müavinləri səviyyəsində də var, hətta elə bir ölkələr var ki, onlar Avropa Şurası yanında daimi nümayəndə heyətlərinin səfirləri səviyyəsində təmsil olunur və siz də qeyd etdiyiniz kimi 2 həftədən sonra Avropa siyasi icması, elə deyirlər, yeni təşəbbüs, ötən illə Praqada start verilən bir təşəbbüsü toplantısı olacaq və eyni ölkələrdir, eyni ölkələrdir, eyni liderlərdir və bəzilər tamamilə eyni formatdır və bir çoxlara da deyir ki, haradasa, yəni bu iki format deyil, təkrarlayır. Yəni, belə bir imkan qısa sual, Avropa İnsan Haqları Məhkəməsinin icrası ilə bağlı, çünki Nazirlər Komitəsi də bunu dəfələrlə vurğulayıbdır ki, narahatçılıq var ki, Azərbaycanda icra olunmayan işlər kifayət qədər çoxdur. Yəni, ölkə bu sahədə öndə gedir Avropa Şurasında. Bu sahədə, bu samitdən sonra Azərbaycanda hər hansı dəyişiklik gözləmək? Yəni, mən ümumilikdə Azərbaycan hökumətinin Avropa İnsan Hüquqları Məhkəməsi ilə əməkdaşlığını konkret olaraq bu samitə bağlamazdım. Bu daha təbii ki, geniş bir gündəlikdir. Onu qeyd etmək istərdim ki, ölkəmiz və ölkəmizin müvafiq qurumları kifayət qədər sıx şəkildə Avropa İnsan Hüquqları Məhkəməsi ilə işləyir. Eyni zamanda mən və mən düşünürəm ki, siz də bundan yaxşı məlumatlısınız ki, bu problemin Avropa İnsan Hüquqları Məhkəməsində qəbul edilmiş qərarların hamısının 100% icrası kontekstində demək olar ki, elə bir Avropa ölkəsi yoxdur ki, orada bu icra olunur. Və Avropa İnsan Hüquqları Məhkəməsinin çıxartdıqları qərarlarla bağlı, belə demək olarsa, oturuşmuş böyük qərb demokratiyalarında kifayət qədər ciddi problemləri var. Sizin məlumatınız var, yoxsa yoxdur. Son zamanlar Böyük Britaniya Avropa İnsan Hüquqları Məhkəməsinin çıxartdığı qərarlarla bağlı kifayət qədər belə
bunu şerh edirdi. Orada bir sıra narazılıqlar var. Yəni nəyi demək istəyirəm mən? Yəni bu prosesdir. Bu prosesdir. Təbii ki, burada hansı bir problemlər varsa, onları mahiyyətlə başa düşmək lazımdır və çalışmaq lazımdır ki, təbii ki, onlar aradan götürülsün. Azərbaycan dövlət bu istiqamətdə adım olaraq. Çox sağ olun, Cənab Nazım. Sağ olun. Sağ olasın.